Cənubu Qafqazda həlledici mübarizə mərhələsi indi başlayır. Əlbəttə ki, Gürcüstan və Ermənistanda işlərin xeylisi görülüb, bu barədə yəqin bizim bugün imkanımız olacaq danışmağa. Amma Azərbaycan hakimiyyəti tam əksinə, bütün dünyanın əksinə gedərək, məhz indi Rusiyanın süqutu yaxınlaşdığı bir zamanda daha bir mənalı Rusiya pərəst siyasət aparır və Azərbaycanda repressiyaları öz zirvəsinə qaldırır. Əlbəttə ki, Azərbaycanda repressiya hər zaman olub İlham Əliyevin hakimiyyətdə olduğu illərdə. Amma məhz son bir ildə, il yarımda bu repressiyalar zirvəyə qalxıb və eyni zamanda Azərbaycan hakimiyyətinin dünya birliyi ilə ritorikası da çox sərtləşib. Bu mənada əlbəttə ki, son baş verən korrupsiya ifşalarını təsadüfi saymamaqda olar. Hesab edirəm ki, müəyyən əsaslarınız var belə düşünməyə. Xüsusilə ABŞ kongresmeni Kuallerin Azərbaycan hakimiyyəti tərəfindən satın alınması və Azərbaycan siyasi rejiminin lehinə lobbiçilik fəaliyyəti ona sifariş verilməsi çox ciddi bir ifşadır. Deməli, burada bir tərəfdən Azərbaycan hakimiyyətinin dövlət səviyyəsində rüşvətlə məşğul olduğu ispatlanmış olur. Mən heç şübhə eləmirəm ki, bu cinayət işində başqaları da etiraf eləyəcəklər. Bəli, siz düzgün buyurursunuz. Artıq deməli, bu cinayət işində Houston, Bakı, Qardaşlaşmış Şəhərlər Assosiasiyasının rəhbəri, Azərbaycan siyasi rejiminin, diaspora siyasətinin əsas şəxslərindən biri olan, deməli, artıq şəxs bu barədə etiraflar eləyib və artıq güman eləmək olar ki, digər şəxslər də etiraflar eləyəcəklər. Çünki bilirsiniz, ABŞ qanunvericiliyinə görə cinayətin etiraf edilməsi və daha böyük cinayətin ifşasında hüquq mühafizə orqanlarına yardım edilməsi çox ciddi şəkildə üstünlüklər yaradır. Belə deyək, yüngülləşdirici faktordur cəza müəyyənləşdirən zaman. Ona görə də yəqin ki, həm İradə Axundovanın etirafı sonradan nəzərə alınacaq, həm də deməli kongresmen onun həyat yoldaşı ilə bağlı ittihamlarda adı keçən digər şəxslər də ola bilsin elə kongresmenin özü də sonda etiraf etməli olacaq və daha böyük cinayətləri açmış olacaq. Daha böyük cinayət nədir? Daha böyük cinayət başqa bir ölkənin siyasətçisini satın alıb öz şəxsi maraqları üçün işlətməkdir. Bilirsiniz, burada nə çıxır ortalığa? Bu QL-lar satın alınıb. Azərbaycan hakimiyyət tərəfindən buna 600 min dollar pul ötürülüb müxtəlif vasitələrlə. Amma burada deməli bu kongresmendən istənilən şey Azərbaycanda siyasi hakimiyyətin təbliği olub. Yəni bunu bizim hörmətli izləyicilərimizin nəzərinə çatdıraq ki, Azərbaycan hakimiyyəti bu rüşvəti də heç yerdən milli maraqlar naminə verməyib. Hamı yaxşı xatırlayır ki, vaxtı ilə ifşa olunmuş Avropa Şurasındakı bu küri diplomatiyasında çox böyük miqdarda pullar xərclənmişdi. 100-ə yaxın Avropa Şurası Parlament Assambliyasının üzvünə pullar xərclənmişdi. Çox böyük miqdardan söhbət gedirdi. Vitse prezident də vardı, nümayəndə heyətinin rəhbərləri vardı bu siyahıda. Xeyli adam həbs olundu bu işlə əlaqədar olaraq. Luka Valentini yəqin ki, bizim izləyicilərimiz xatırlayır. İtaliya nümayəndə heyətinin başçısını, Alman nümayəndə heyəti tam olaraq ifşa olundu bu işdə. Başqa bir çox deputatlar da ifşa olundular. O işdə Azərbaycan hakimiyyəti o milyonları nəyə görə vermişdi? O zaman xatırladıram sizə, Almaniyadan olan məruzəçi vardı, Strasser. O, Azərbaycandakı siyasi məhbuslarla bağlı məruzə hazırlamışdı. O, məruzə keçməsin deyə bu qədər xərc çəkilmişdi. Baxın, ha, bizim o zaman torpaqlarımız işğal altındaydı. 20% torpaqlarımız işğal altındaydı. Amma Azərbaycan hakimiyyəti pulu ona xərcləmirdi ki, Azərbaycanın ərazi bütövlüyü ilə bağlı hardansa güclü dəstək alsın. Pul ona xərclənirdi ki, mən, yəni Azərbaycan hakimiyyəti, rejim, ölkədə siyasi rəqiblərimi istədiyim kimi əzim və heç kim onların müdafiəsinə qalxmasın. İndi də həmin bu ABŞ kongresmenindən, məsələn, Azərbaycanla, deyək ki, iqtisadi əlaqələrin təşviq olunması, Azərbaycanın ərazi bütövlüyünə güclü dəstəyin verilməsi kimi ümummilli bir tələblər rəli sürülməyib. Pul da qeyri-qanuni yollarla çatdırılıb və tələb də qeyri-qanunidir. Bu ifşa olunur. Sizin dediyiniz kimi ard-arda gələn digər ifşalar da çox önəmlidir. İlham Əliyevin demək olar ki, şəxsi mühafizəçisi olan
bəylər Əyyubovun, özünün, ailəsinin 160 milyon dollarlıq əmlakının təkcə Londonda və Dubayda ifşa olunması artıq bu korrupsiya piramidasını tam olaraq çılpaqlığı ilə ortaya qoymuş olur. Bilirsiniz, əgər bir mühafizəçi, onun nə qədər qazancı var ki, çıxsın bir cəmiyyətə izah eləsin, həmin o araşdırmalarda göstərilir ki, baxmayaraq ki, indi general rütbəsi daşıyır, 22 min dollardır onun illik qazancı. 160 milyon dollarlıq təkcə iki şəhərdəki varidat nəyin göstəricisidir? Azərbaycandakı korrupsiya piramidasının göstəricisidir. Və ən nəhayət, sizin çox düzgün vurguladığınız kimi, indi növbəti bir araşdırma çıxıb ortalığa. Yeri gəlmişkən, bu araşdırmaların beynəlxalq mütəşəkkil cinayətkarlıqla araşdırmanı həyata keçirdən Beynəlxalq Jurnalistlər Şəbəkəsi həyata keçirdir və həmin o növbəti araşdırma daha dəhşətli şeylər çıxardıb ortalığa. Bu dəfə Dubay şəhərindəki mülklər araşdırılıb. Orada Əliyevlərin, Paşayevlərin, başqa qohumları da var. Amma birbaşa İlham Əliyevin övladlarının adına 21 mülk də Dubayda açdırılıb. Deməli, Londonda 24 mülk, Dubayda 21 mülk. Bunlar sadəcə iki araşdırmanın nəticəsidir. Və birlikdə, deməli, həmin bu Dubayda aşkarlanan 21 mülkün də dəyəri 221 milyon dollar kimi qiymətləndirilir. Nə çıxır ortalığa? Deməli, İlham Əliyevin sadəcə ailə üzvlərinin ancaq iki araşdırmada ortaya çıxmış, yəni hələ 3-cü, 4-cü, 5-ci, 10-cu araşdırma olmayacaq mənasına gəlmir. Sadəcə iki araşdırma London və Dubayda 45 mülkünü ortaya çıxarmış olur. Və bu 45 mülkün dəyəri 1 milyard dollara yaxındır. Ona görə də İlham Əliyev, əlbəttə ki, susmaqla bu nəhəng faktları belə deyək, göz ardı eləyə bilməz. O cəmiyyətə izahat verməlidir, cavab verməlidir, məsuliyyətini daşımalıdır bütün bunların. O bir dəfə demişdi ki, bizneslə məşğul olub. Bu ciddi bir açıqlama deyil. Çünki Azərbaycan cəmiyyəti yaxşı xatırlayır onun atası Heydər Əliyevin verdiyi açıqlamanı ki, o hakimiyyətə gələndə onların heç nəyi yox imiş, hətta Bakı şəhərində evləri belə yox imiş. Bu tarixçəni də yəqin azərbaycanlılar xatırlayırlar. Ondan sonraki zamanda isə İlham Əliyevin özünün, ailə üzvlərinin bizneslə məşğul olmaq üçün legitim imkanları olmuyor. Ya dövlət başçısının oğlu olub, bizneslə məşğul ola bilməzdi. Deputat olub, bizneslə məşğul ola bilməzdi. Prezident vəzifəsini yerinə yetirib, bizneslə məşğul ola bilməzdi. Ona görə də sadəcə iki şəhərdə 45 mülkün əlbəttə Azərbaycan cəmiyyətinə izahatı verilməlidir. Və yeri gəlmişkən, başqa məsələlər çıxır ortalığa bu korrupsiya ifşalarından. Biri ondan ibarətdir ki, adam lap pulu olsa da nəyə görə bu qədər deməli, mülkiyyət həvəskarı olmalıdır? İki şəhərdə 45 mülk bir ailənin nəyinə lazımdır? Bax, bu barədə azərbaycanlılar düşünməlidirlər. İkinci sual ortalığa çıxır ki, necə olur ki, deməli, İlham Əliyev özünün, ailəsinin olan əmlaklarını, gedir o pul vəsaitini, Dubayda, Londonda, indi biz onlar aşkarlanıb, da Rublyovka aşkarlanıb, başqaları hələ aşkarlanmayıb. Müxtəlif yerlərdə deməli, mülkləri almağa xərcləyir, offshore hesablara köçürdür. Dövlətin pullarını Kongoda kənd təsərrüfatının inkişafı kimi absurd işlərə xərcləyir. Tacikistana kredit vermək kimi mənasız işlə məşğul olur. Belarusa faizsiz kredit verməklə məşğul olur. Və sonra da deyir ki, Azərbaycana sərmayə qoysunlar. Yaxşı, bu ölkədə sərmayə mühiti varsa, o zaman Azərbaycanın özünün və İlham Əliyevin ailəsinin pulları nəyə görə bütün dünyaya səpələnir və Azərbaycanda yox, başqa yerlərdə deməli, onlar əlavə dəyər gətirir. Bunların da cavabını verməlidir İlham Əliyev. Və nəhayət, hesab eləyirəm ki, biz bu korrupsiya ifşalarına ümumi bir ifşa zəncirinin həlqələri kimi baxmalıyıq. Nələr çıxır ortalığa? Bu ifşaları biz xatırlasaq, xatırlayaq, biz başlayaq xatırlamağa kürü diplomatiyasından, deməli, Avropa Şurasında satın almalar dövlət səviyyəsində həyata keçirilib. Ondan sonra məlum oldu ki, Azərbaycan landramat işi, Azərbaycan pulluyan maşını, həmin iş üzrə də 4 milyard dollara qədər pul Londondakı 4 offshore hesaba daşınıb, o pulu verənlərin arasında Azərbaycan Respublikasının Müdafiə Nazirliyi, Müdafiə Sənayesi Nazirliyi, Fövqəladə Həllar Nazirliyi də olub. Baxın, dövlət tam olaraq iştirak edir bu prosesdə. Bəs o Avropa Şurasında deputatların satın almasında kim iştirak edir? Azərbaycan parlamentinin üzvləri, konkret olaraq orada adlar da var. Deməli, həmin şəxslər iştirak edirlər. İdman yarışlarında
insanların satın alınması, hətta Avrovizyon yarışmalarının nəticələrinə pulla təsir eləmək cəhdləri, hətta Dünya Bankının hesabatlarına pulla müdaxilə eləmək cəhdləri, hətta Azərbaycanın milli valyutasının xaricdə çapından atqat alınması. Bütün bunların hamısını bir araya gətirin. Azərbaycanın nəinki Rusiyadan, hətta İsraildən aldığı silahlardan atqat alınması. Bütün bunların hamısını düşünün. Kongresmenin satın alınmasını düşünün və nə çıxır ortalığa? İki şey çıxır ortalığa. Biri ondan ibarətdir ki, Azərbaycanda bu işlər ayrı-ayrı şəxslərin öz fəaliyyəti deyil. Vahid korrupsiya piramidasıdır. Və ikincisi, bütün bu ifşalar onu qoyur ortalığa ki, İlham Əliyevin özü ilə bağlı olduqca ciddi əsaslı korrupsiya iddiaları var və o bunların izahatını verməlidir. Sanki beynəlxalq birlik Azərbaycan hakimiyyətinə şəxsən İlham Əliyevə mesaj verir ki, özün bir şüşə binada oturub başqalarına daş ata bilməzsən. Ona görə də hesab edirəm ki, bu baş verənlər çox ciddi hadisələrdir. İlk növbədə əlbəttə ki, Azərbaycan cəmiyyətini həyəcanlandırmalıdır. Mənim ən çox narahat olduğum odur ki, Azərbaycanda o qədər çoxsaylı korrupsiya ifşaları olub ki, Azərbaycan cəmiyyəti, Azərbaycan hakimiyyətinin korrupsiyasına o qədər çox alışıb ki, indi baş verən hər şeyə, deməli, biraz etinasız bir münasibət var. Hətta belə münasibət də var ki, niyə bu qədər az, biz daha çox bilirdik. Bəri başdan onu da qabaqlayayım ki, heç kim deməsin ki, niyə görə bu qədər az olub Dubayda mülkiyyət cəmi 21 mülk, 221 milyon dollarlıq, bu bir araşdırmadır, narahat olmayın. Yəqin ki, siz o qədər az deyil, məhz milyardlardan söhbət gedir. Amma, əziz həmvətənlər, biz heç bir halda Azərbaycan xalqının bu şəkildə çapıb talan edilməsinə etinasızlıq göstərməli deyilik və heç bir halda da artıq bu baş verənlər bizim gözümüzdə adiləşməməlidir. Bilirsiniz, bizim həm də problemimiz ondadır ki, bəli, uzun illər davam eləyən, 30 ildən artıq davam eləyən korrupsiya rejimi bizi bu soyğunçuluğa alışdırıb. Artıq bizim reaksiyamız sönüb. Biz artıq buna bir statistika kimi baxırıq. Biz qətiyyən buna həyəcanlanmırıq ki, 2 gün bundan qabaq bütün sosial şəbəkələr bir-birinə dəymişdi ki, Azərbaycanda kəşfiyyatçı şəhidimizin anası çayxanaların birində xadiməsi işləyir. Şəhidimizin, kəşfiyyatçı şəhidimizin anası məcbur olur bir çayxanada xadiməçilik eləməyə. Və biz nə qədər hər gün belə məlumatlar alırıq ki, ağır xəstəliklə mübarizə aparan, yalvarıb pul tələb eləyən valideynlər, övladlarının ağır xəstəliklərlə mübarizəsini aparan, dərmanların qiymətindən imdad eləyən yaşlılar. Biz hər yerdə Azərbaycanda dilənçiliyi, yoxsulluğun artdığını görürük. Biz əlillərin həmin o müavinətlərdən məhrum edildiyini görürük. Biz pensiyadan insanların kütləvi şəkildə məhrum edildiyini görürük. Biz müxtəlif üsullarla müəllimlərin belə dərs saatlarından məhrum edildiyini biz görürük. Bütün təbəqələrin o azacıq əllərinə gələ biləcək pullardan məhrum edildiyini biz görürük. Biz taksi sürücülərinə divan tutulduğunu görürük. Artıq yeri gəlmişkən Bakı şəhərində taksi xidmətlərinin qiyməti qalxmağa başlayıb, əl qoydular o işə də. Biz bunların hamısını görürük. O biri tərəfdə isə milyardlar talan edilir və biz onu hiss eləməliyik ki, o milyardlar bu xalqın milyardlarıdır. Ona görə də hesab edirəm ki, buradan ilk növbədə çıxarılmalı nəticə Azərbaycan xalqı üçündür. Qaldı ki, beynəlxalq birliklə bağlı mən hesab edirəm ki, bəli, haqlısınız, Cənubi Qafqazla bağlı həlledici mərhələ başlayıb artıq. Mən inanıram, ümid edirəm ki, bu barədə bizim danışmaq imkanımız olacaq, amma bəri başdan deyim ki, mən inanıram ki, Gürcüstanda və Ermənistanda artıq qərbə inteqrasiya, Avro-Atlantik məkana inteqrasiya proseslərini durdurmaq mümkün olmayacaq. Hər iki ölkədə Rusiyanın revanş cəhdləri nəticə verməyəcək. Azərbaycanda isə vəziyyət xeyli ağırdır, çünki Azərbaycanı idarə edənlər özləri birbaşa, həmin bax bu Avropadan uzaqlaşmaq, Azərbaycanı mərkəzi asiyalaşdırmaq siyasətini dövlət səviyyəsində aparırlar. Şəxsən İlham Əliyev bu siyasəti aparır. Ona görə bizim işimiz xeyli çətindir, amma çox saylı dünya təcrübəsi göstərir ki, əgər vaxtı çatmış ideyaların qarşısını almaq heç kimə müyəssər olmayıb. Artıq Cənubi Qafqaz vahid siyasi məkan olaraq demokratikləşəcək və hər üç Cənubi Qafqaz ölkəsi Avropaya, Avropa İttifaqına inteqrasiya olunacaq. Sadəcə bizim də xalq olaraq üzərimizə düşənlər var. Biz sadəcə baş verənləri seyr eləməli, bütün işləri bizim əvəzimizə kimlərinsə görməsini gözləməli deyilik.
özümüz taleyimizə sahib çıxmalıyıq.